Salam, dərs 17-nin izahına baxaq. İqlim və iqlim qurşaqları. İqlim nədir? Müəyyən ərazi üçün səciyyəvi olan çoxillik hava rejiminə iqlim deyilir. İqlim bir ərazidə uzun müddət mövcud ola bilir. Amma bu ərazidə dəyişə də bilir ki, bunun üçün də uzun tarixi bir dövrün keçməsi lazım gəlir. Əsas iqlim yaradan amillər coğrafi enlik, hava axınları, səth örtüyüdür. İkinci dərəcəli iqlim yaradan amillər dənizlərdən uzaqlıq, okean cərəyanları, relyefi, mütləq hündürlüyü və s.dir. Alisova görə əsas və keçid iqlim tipləri ayrılır ki, ümumilikdə 13 iqlim qurşağı var ki, bunlardan da iki hissəyə bölünür. Əsas qurşaqlar və keçid qurşaqlar. Bir ekvatorial, iki tropik, iki mülayim, iki qütb əsasdır. 2 subekvatorial, 2 subtropik, 2 subqütb isə keçid iqlim qurşaqlarıdır. Keçid iqlim qurşaqlarının öz hava rejimi olmur. O əsas iqlim qurşaqları nəticəsində yaranır. Ekvatorial, arktik və antarktik iqlim qurşaqlarında il ərzində yalnız bir fəsil müşahidə olunur. Subekvatorial, tropik, subtropik, subarktik iqlim qurşağında 2 fəsil müşahidə olunur. Mülayim və subtropik iqlim qurşaqlarında isə 4 fəsil müşahidə olunur. İqlimin yaranmasında bu əsas amillərdən başqa, okean və dənizlərdən uzaqlıq, okean cərəyanları, relyef şəraiti də dedik, əsas rol oynayır. Bu ərazi də quruda böyük hissəni təşkil edir. Ona görə də bu ərazilərdə iqlimin müxtəlif tipləri yaranır. Tropik, subtropik, mülayim iqlim qurşağının müxtəlif tipləri, vilayətləri yaranır. Məsələn, mülayimdə mülayim dəniz, mülayim kontinental, kəskin kontinental musson tipləri var. Subtropikdə aralıq dənizi, kontinental musson və rütubəti bərabər paylanan iqlim var. Yəni bunlar ərazinin böyüklüyündən asılı olaraq dəyişə bilirlər. İqlim qurşaqları haqqında məlumata baxaq. Ekvatorial iqlim qurşağı il boyu isti və rütubətli olur. Orta illik temperatur 26-28 dərəcədir. Orta illik temperatur nəyin əsasında tapılırdı? Orta sutkalıq, orta aylıq, sonra orta illik çıxara bilirdik. Burada yağıntının illik miqdarı 2000-3000 mm-dir və il boyu bərabərdir. Yəni bir fəsil olduğu üçün il boyu yağıntı eyni səviyyədə düşür. Sonra gəlir subekvatorial iqlim qurşağı, keçid iqlim qurşağıdır. Yay ayında isti və rütubət olur. Qış ayında isti və quru. Diqqət yetirsək, hər zaman deməli istidir. Amma yayı eyni zamanda rütubətli, qışı isə qurudur. Ən isti ayın orta temperaturu 28-30 dərəcədir. Ən soyuq ayın orta temperaturu 20-22 dərəcədir. Yağıntılar 1000-1500 mm-dir və yay aylarında düşür. Tropik iqlim tipi, daha doğrusu iqlim qurşağının iki tipi var. Tropik səhra, tropik dəniz. Tropik səhra il boyu isti və quru olur. Ən isti ayın temperaturu 35-40, ən soyuq isə 10-15 dərəcədir. Yağıntıların miqdarı 150-200 mm-dir. Burada temperatur yüksək olsa da yağıntı az olur, daha çox səhra ərazilərindədir, yəni ümumilikdə səhranı təşkil edir. Burada fiziki aşınma çoxdur. Sonra sutkalıq temperatur amplitudu yüksəkdir. Yəni sutkalıq temperatur amplitudu harda yüksəkdir desək, tropik səhranı nəzərdə tutarıq. Çünki burada ən isti ayın temperaturu, yəni gün ərzində ümumilikdə günorta temperatur çox, gecə isə temperatur aşağı düşdüyündən amplituda çox olur. Tropik dəniz iqlim tipi. Bu da il boyu isti olur, amma rütubətli olması ilə seçilir. Burada da ən isti ayın orta temperaturu 35, ən soyuq ayın isə temperaturu 15-20 dərəcə ola bilir. Yağıntılar 1500-2000 mil arasında dəyişir və il boyu yağıntılı olur. Ümumilikdə dəniz tiplərində il boyu yağıntı olur. Bunu yadda saxlayaq.
Subtropik iqlim qurşağı keçid iqlim qurşağıdır və Aralıq dənizi, kontinental musson bərabər rütubətli 4 tipə ayrılır. Aralıq dənizində yay isti və quru olur, qış mülayim və rütubətli olur. Ən isti ayın temperaturu 26-28, orta temperaturu. Ən soyuq ayın orta temperaturu 3-5-dir. Yağıntılar təxminən 600-800 mm-dir və qış aylarında düşür. Subtropik kontinental isə yay isti quru olur, qış soyuq olur. Ən isti ayın orta temperaturu 26-28, ən soyuq artıq burada mənfiyə düşə bilir, -2, -4. Yağıntı 200-300 mm olub qış aylarında düşür. Subtropik musson. Yay isti və rütubətli. Diqqətli oluruq, mussonda yay rütubətlidir. Qış mülayim və quru olur. Ən isti ayın orta temperaturu 26-28, ən soyuq ayda isə 3-5 dərəcə olur. Yağıntı 1000-1200 mm və yay aylarında düşür. Subtropikin bərabər rütubətlisi. Yay isti olur, qışı mülayim olur və il boyu rütubətli. Bərabər rütubətli olduğu üçün il boyu rütubətli olur. Ən isti ayın orta temperaturu 24-25, ən soyuqda isə 3-5 dərəcə arasında dəyişir. Yağıntılar 800-1000 mm olur və il boyu bərabər düşür. Subtropikin bərabər rütubətli iqlim tipi cənub materiklərində var, şimal materiklərində yoxdur. Musson isə şimal materiklərində var, cənub materiklərində rast gəlinmir. Mülayim dəniz iqlim tipi. Mülayim dəniz. Yay mülayim isti, qış yumuşaq olur, il boyu rütubətli olur. Çünki dedik, dəniz tipi varsa il boyu rütubətlidir. Ən isti ayın temperaturu 16-18, ən soyuq ay isə 2-3 dərəcə arasında dəyişir. Yağıntılar 900-1000 mm, il boyu bərabər yağıntı düşür. Sonra gəldik mülayimin kontinental tipinə. Diqqət etsək, mülayim dəniz, mülayim kontinental, mülayimin kəskin kontinentalı və mülayimin mussonu 4 tip ayrılır. Mülayimin də 4 tipi ayrılır. Mülayim kontinental, yay mülayim isti, qismən rütubətli keçir. Qış soyuq olur. Ən isti ayın orta temperaturu 16-18, ən soyuq isə -5-10 dərəcədir. Yağıntı 400-500 mm-dir və yay aylarında düşür. Mülayimin kəskin kontinentalı. Burada qış sərt soyuq və quru olur. Yayı isə mülayim isti olur. Ən isti ayın orta temperaturu 16-18, ən soyuq ayın orta temperaturu isə 25-30 dərəcədir. Diqqət etsək, biz dedik ki, illik temperatur amplitudu ən çox mülayimin kəskin kontinentalında qeydə alınır. Mülayim musson. Yay mülayim isti və yağıntılı, qış soyuq və quru olur. Ən isti ayın orta temperaturu 16-18, ən soyuq isə -5-10 dərəcədir. Yağıntı 1000-1200 mm-dir və yay aylarında. Mussonda yağıntı həmişə yay aylarındadır. Subarktik iqlim qurşağı. Şimalda, Şimal Buzlu Okeanının ətraf hissələrində yayılıb. Yay mülayim və qismən rütubətli, qış sərt və soyuq olur. Ən isti ay 8-10, ən soyuq ayın orta temperaturu 15-20-dir. Yağıntıların orta illik miqdarı isə 300-400 mm-dir və yay aylarında düşür. Subantarktik cənubda formalaşır. Yay mülayim və qismən rütubətli, qış sərt və soyuq olur. Ən isti ayın orta temperaturu 8-10, ən soyuq ay -20, -30 dərəcədir. Yağıntıların orta illik temperaturu 300-400-dür və yay aylarında düşür. Arktik iqlim qurşağı. Yayı yumuşaq və qismən rütubətli, qışı sərt və soyuq olur. Ən isti ayın orta temperaturu 3-5, ən soyuq ayın orta temperaturu -20, -30 dərəcə olur. Yağıntılar isə 200-250 mm-dir və yay aylarında düşür. Antarktik iqlim qurşağı. Yayı və qışı sərt soyuq olur. Ən isti ayın temperaturu 25-30 və -25-30. Ən soyuq ay -50-60 dərəcədir. Yağıntılar isə 150-200 mm olur. İqlim diaqramlarına nəzər salsaq, baxarıq ki, burada yağıntı bərabər paylanıb. Eyni zamanda temperatur da bərabər paylanıb. Və temperatur görürsünüz,
26-27 dərəcəyə qədər yüksələ bilir bu hissədə. Yağıntıların da orta illik qiymətini tapa bilərik. Yanvarda nə qədərdir, fevralda, martda, apreldə hər ay üzrə tapıb 12-yə bölsək, yəni ümumi bir orta illik yağıntı taparıq və ekvatorial iqlim qurşağına aid olduğunu tapa bilərik. Keçdik ikinci diaqrama. Burada baxırıq ki, hansı aylar yağıntı çoxdur? Yay aylarında. Yəni iyun, iyul, avqust. İyun, iyul, avqust şimal üçün yaydır, cənub üçün qışdır. Və temperatur da eyni zamanda iyun, iyul, avqust aylarında nisbətən daha yüksəkdir. Deməli, burada iyun yay aylarıdır. Və şimalda temperaturu 28 dərəcəyə qədər, 30 dərəcəyə qədər olan iqlim qurşağı və 28-30 dərəcə artıq iyun, iyul aylarıdırsa, bu düşür şimal subekvatorial. Yəni subekvatorialdır, həm də şimalda yerləşən. Tropik qurşağın diaqramına baxaq. Baxırıq ki, tropikdə məsələn səhradır. Çünki yağıntı çox azdır. Temperatur amma 30 plusa qədər qalxa bilir və hətta mənfiyə enmir. Ona görə də bu tropikdir. Diqqət etsək, heç birində mənfiyə enmir. 0 dərəcədən aşağı enmir. Sonra subtropikin Aralıq dənizinə baxaq. Subtropikin Aralıq dənizində dedik ki, yağıntı ən çox qış aylarında düşür. Diqqət edək, yanvar, fevral, mart, eyni zamanda noyabr, dekabr, qış aylarında yağıntıdır. Bəs dekabr, noyabr, dekabr, yanvar hansı hissədə qış sayılır? Şimal yarımkürəsində. Deməli, şimalda subtropikin Aralıq dənizi tipidir. Bu diaqram ona aiddir və temperatur da təxminən 25 dərəcə göstərir. Subtropikin kontinentalı. Diqqət etsək, artıq burada temperatur mənfiyə enə bilib. Subtropikin kontinental tipində demişdik ki, temperatur mənfiyə enir. Və eyni zamanda qismən qış ayları daha çox yağıntılıdır. Temperatur 20 plusdur. Yəni bu göstərici subtropik kontinentala aid idi. Eyni zamanda subtropik musson. Subtropik mussonda demişdik yay aylarında yağıntılı olur. Hansı aylardır? İyun, iyul, avqust. İyun, iyul, avqust hansı hissədə yaydır? Təbii ki, şimal yarımkürəsində. Və temperatura diqqət etsək 25 dərəcəyə qədərdir. Şimal subtropik mussonu göstərir. Ümumilikdə musson onsuz da cənub yarımkürəsində yoxdur. Amma yenə də çaşmamaq üçün aylara baxa bilərsiniz ki, iyun, iyul, avqust yay aylarıdır və harda yaydır bu zaman? Şimal yarımkürəsində. İqlim diaqramlarını da bu formada təhlil edə bilirik. Həm yağıntı, həm temperatur göstəriciləri ilə şimal hissədimi, cənub hissədimi, hansı iqlim qurşağı, hansı iqlim tipidir, onu tapa bilərik. Dünyanın iqlim qurşaqları xəritəsinə diqqət edək. Deməli, burada gördüyünüz bir rəqəmi ilə verilənlər ekvatorial iqlim qurşağıdır. Ekvatorial iqlim qurşağının həm bu şimal, həm cənub hissəsində subekvatorial iqlim qurşağı yerləşir. Gördüyünüz bu rənglər artıq subekvatorial iqlimi göstərir. Yəni ekvatorun hər iki tərəfindədir. Həm şimalda, həm cənubda. Bu subekvatorial iqlim qurşağıdır. Ekvatorial iqlim qurşağında, subekvatorial iqlim qurşağında heç biri tiplərə bölünmür. Sonra tropik. Bu xətt boyunca artıq tropikdir. Diqqət etsək, bax buradan bura. Subekvatorial və tropik. Fikir verirsiniz, tropik burada artıq qırılır. Bu hissədə artıq tropik yoxdur. Subekvatorial birbaşa subtropik zona ilə qonşuluq təşkil edir. Aha, bu ərazi deməli dedik, bu hissə tropikdir. Və cənubda da bu gördüyünüz rənglərlə olan hissə tropikdir.
Tropikin də tipləri var idi. İki tipə bölünürdü. Tropik səhra və tropik dəniz tipləri. Deməli, quru tropik bu hissədə, yəni Kaliforniyadadır. Amma bu hissədə isə tropik dənizdir. Baxın, qırıq xətlər sərhədləri göstərir. Burada da quru tropikdir. Bu hissə quru tropikdir. Sonra cənuba baxsaq. Cənubi Amerikanın bu qərb hissəsi. Silib yenidən göstərsək, bu hissə quru tropik, bu hissə rütubətli tropikdir. Eyni zamanda Afrikada da bu hissə quru tropik, bu isə rütubətli tropikdir. Avustraliyanın qərb hissəsi quru tropik, şərq hissəsi isə rütubətli tropiki təşkil edir. Sonra tropikin hər iki tərəfində həm bax bu gördüyünüz sarı rənglər, burada isə bu gördüyünüz sarı rəng. Subtropik qurşağı əhatə edir. Subtropik. Subtropik iqlim qurşağının da özünün tipləri var. Aralıq dənizi, kontinental, musson və bərabər rütubətlənən. Deməli, bu hissəyə baxdıqda, bu hissədə Aralıq dənizi, bu hissədə kontinental, bu hissədə mussonu görə bilərsiniz. Bir də qeyd edirəm. Bu hissədə Aralıq dənizi, bu hissədə subtropik kontinental, bu hissədə subtropik mussonu görə bilərsiniz. Eyni zamanda Avropaya baxaq. Aralıq dənizi, subtropik kontinental, subtropik musson. Cənubda Aralıq dənizi, diqqət edin xətt boyunca. Aralıq dənizi, subtropik kontinental. Artıq cənubda dedik, musson yoxdur. Artıq burada cənubda bərabər rütubətlənən var. Qərbdən şərqə doğru düşsək, Aralıq dənizi, kontinental və bərabər rütubətlənən var. Afrikanın cənub hissəsində subtropikin Aralıq dənizi, şərqində isə subtropikin bərabər rütubətlənəni. Eyni zamanda Avustraliyanın cənubunda Aralıq dənizi, subtropikin kontinentalı və subtropikin mussonu yerləşir. Diqqət etsək, şimalda qərbdən şərqə Aralıq dənizi, kontinental musson, Aralıq dənizi, kontinental musson getdiyi halda cənubda Aralıq dənizi, kontinental bərabər rütubətlənən, Aralıq dənizi bərabər rütubətlənən, Aralıq dənizi, kontinental bərabər rütubətlənən. Ardıcıllıq bu şəkildə davam edir. Sonra subtropik iqlimdən sonra gəlir mülayim qurşaq. Həm şimalda, həm cənubda. Gördüyünüz yaşıl hissə mülayim qurşağı əhatə edir. Şimal mülayim və cənub mülayim. Mülayim iqlim qurşağının da 4 tipi var. Mülayim dəniz, mülayim kontinental, kəskin kontinental və musson tipləri. Materikin qərb hissəsində mülayim dənizdir. Sonra materikin orta hissəsinə baxsaq mülayim kontinentaldır və burada kiçik bir hissədə kontinental, burada yenidən mülayim dəniz. Burada yenidən mülayim dənizdir. Və Avrasiyaya baxsaq, bu hissədə mülayim dənizdir. Mülayim kontinental, kəskin kontinental, işarəmiz çox getdi. Kəskin kontinental bu hissədə mussondur. Mülayim dəniz, mülayim kontinental, kəskin kontinental. Yenə bu hissə mülayim dənizdir. Mülayim kontinental, kəskin kontinental və mussondur. Və cənub hissədə, Cənubi Amerikanın cənub-qərb hissəsində mülayim dəniz, bu hissədə mülayim kontinentaldır. Eyni zamanda Yeni Zelandiyanın cənubunda, Tasmaniyanın cənubunda mülayim dənizdir. Və gördüyünüz bu hissələr hamısı təbii ki, mülayim
dənizi əhatə edir. Mülayim iqlim qurşağından sonra şimal hissədə gəlir. Subarktik. Bu gördüyünüz mavi hissə subarktikdir. Və yuxarı hissə arktikdir. Cənubda isə mavi hissə subantarktik. Bu hissə isə Antarktik iqlim qurşağını yaradır.